Biz Yaşamak Özellikleri'de adeten gündelik mevzuları təqdim edirik ve bu barda müzakirə yaparılır ve aynı zamanda ülkede bütün o tip hadiselerini de keçirilen müzakirelerdir, konferanslardır vesaire bunların hamısını göstermeye çalışırıq. Bugün dağınıq skleroz günüdür. Belə bir gün qeyd olunur ve bununla bağlı da müzakirələr falan aparılır ve indi belə bir tədbirdən bir görüntümüz olacaq. Onu izləyirik, verilişin sonu çox az qalır. 25 may Beynəlxalq Dağınıq Skleroz günüdür. Bu münasibətlə Respublika Klinik Xəstəxanasında tədbir keçirildi. Xəstəxananın baş həkiminin müavini Mahir Babayev bildirdi ki, 2013-cü ildən bu yana ölkədə 1240 xəstə dağınıq sklerozla əlaqədar müayinədən keçib. Bunlardan 1000-ə yaxın xəstə diaqnoz təsdiqini tapmış, 100-dən artıq xəstə müşahidədədir. 100 nəfər xəstədə diaqnoz tamamilə inkar olunmuşdur. Naxçıvan Muxtar Respublikasında da bu xəstələr, olan xəstələrə də buradan deməli dərmanlar verilir, göndərilir və orada yerdəcə buradan briqadalar gedir ildə. Bu ildə gedib, bu yaxınlarda iki həkimimiz ezam olunmuşdu. Dağınıq skleroz, mərkəzi və periferik sinir sisteminin çoxocaqlı pozulması ilə müşahidə olunan xəstəlikdir. 2012-ci ildə xəstəliyin müalicəsi, profilaktikası və onunla mübarizə tədbirlərinə dair dövlət proqramı qəbul edilib.